Salam dostlar, necəsiz, yaxşısınız? Salam dostlar. Dostlar, bugün biz texnologiya fənnindən deməli alma ağacının mozaikasını hazırlayacağıq. Bunun üçün biz rəngli qara kağızdan bu şəkildə baxın alma ağacı kəsmişik. Bu karandaşla da, qələmlə də üstündən qara kağızın gedib, sonra bu şəkildə kəsmək olar. Adi ağ kağızdan da kəsib, onu sulu boya ilə, karandaşla rəngləmək olar. Biz belə bu şəkildə qara kağızdan kəsdik ki, bizim işimiz daha asan da olsun. Sonra o biri rəngli kağızlardan, bizdə hal-hazırda balqabaq toxumu olmadığına görə, rəngli kağızlardan baxın, bu şəkildə sanki saralmış yaşıllı, sarılı, qırmızılı xəzanı xatırladacaq şəkildə payızda alma ağacını təsvir eləmişik. Onun yarpaqlarını kəsmişik bu şəkildə. Üzərinə isə alma ağacını, bunların hamısını yapışdırandan sonra biz alma çəkəcəyik. Qırmızı almalar çəkəcəyik. Flamasterla ya da karandaşla çəkəcəyik. Baxacaq görək hansı daha alınır. Sulu boyayana məncə vərəqlər xarab olar. İstatmağa dəyməz. Onu kənara qoyaq. İndi biz başlayırıq. Əvvəlcə burada nəzik kremimiz var. Kremimizin ağzını açacaq Nazlı. Bu ne? Bu da var. Yox, o qalındır. O üçün qalındır. Onun arxası əl verməyəcək ona. Kremimizin ağzını açırıq. Bununla çıxacağım. Sən bunu qapağı qaldır ki onu Fırat da. Sən bu qapağı qaldır. Deməli dostlar, biz kremimizin ağzını açdıq və kağızın arxasına kre çəkdik və ağacımızı yapışdırırıq. Qoy yapışsın. Üstündən bastır. Bütün səhifələri səliqəli şəkildə yapışsın, qırışlar olmasın. Yapışdırıcını biraz az sürmüşsün. Biraz Yapışmayan yerlərə də yapışsın. təzdənlə Biraz. yapışdırıcı vururuq, Buraya. qaldır. Bunun içərisinə vur, sonra yapışdır. Yapışdırıcı vururuq. Sonra bunu Sonra bu böyle. şəkildə yapıştırırıq. Sonra İkisi de oldu. Birinci bunu eleyeyim. Yavaş zedeleme ağacın budakları. Zedelemeden Diyan yavaşça. diyan bir dakika sabır ol. Üstümden bastım. Yapıştırdı. Şimdi bunu biraz belirteceğiz. Nerede? Yapıştırıcını böyle böyle yapıştır. Sadece Yapıştı. bu biraz. Ha, hansı sayfalardaki yarpaqlar, vərəqlərdə yarpaqlar yapışmayıb, onları tezden yapıştıraq. Burada biraz Aa, yapışmayıb, burada da bax. biraz varmış. Burada da yapışmayan yerler var. Tam tənzimləmək olmur. Onu ağacı dəftərin üstüne qoyandan sonra daha rahatlamaq olur onu. Bu şəkildə. Deməli, bütöv bir ağac demək olar ki, yapışdı, Onu hazırdı. biraz. Belə əlimizlə yoxlayaq, görək yapışmayan vərəqləri qalmayıb. Yox. Ya, Bəncə biraz yox. burada birleşmişti. Onu biraz səliqəli yapışdırsaydım bu da olmayacaqdı, ama bu şekilde baxın Güzel dostlar. olmalı. Ağacı Madem. yapıştırdıq. Madem. İndi keçirik ağacın yarpaqlarına. Yarpaklarını. İndi yarpaqları. Yarpaklarını. Yarpaqlara kreni vururuq. Bu Kreni kleydən istifadə edək gəl. Bu kleylər daha yaxşıdır. yaxşı. Bunu da Aç keçirelim. ağzını. Bunun ağzı onsuz da açıqdır. Ama biz bunu böğürtməliyik. Hə, böyütməliyik. Hə, bu
qədər bəsdir. Bəsdir. İndi belə eləyirik. Bax, qoy onu kleni elə yox. Elə yox. Mən sənə öyrədim. Yaxşı. Bax, mənə icazə versən. Bunu qoyuruq belə. Yox, elə bax, kişi. Bax, bax. Bunda həm dostlar, baxın, baxın. Axı, bu balacadır. Biz bunun altına kliyə vuranda bizim üçün çətin. İndi yapışdır. Gör necə yapışır. Bura. Yarpağı düzünə qoy. Yarpağın istiqamətini səhv qoydu. İstiqamətini səhv. Hı-hı, bax. Yarpağın incə hissəsi yuxarı düşməlidir. Baxın. Bax, mən birini göstərim sənə. Qoy nümunə üçün. Mən deyəcəm. Sonrasını mən eləyəcəm. Baxın, dostlar. Baxın. Kreni çək qırağa. Baxın. Gördünüz. Yaxşı. Qoyduq. İndi bu da yarpağımız. İndi arada məsafələr saxla ki, bizim alma çəkməyə də yerimiz olsun. Yaşıl alma, qırmızı, sarı alma. Yox, biz qırmızı alma göstəriblər də axı orada. Ancaq qırmızı alma çəkə bilərik. Ancaq qırmızı. Hı-hı. Bax, mən səhv hazırlayayım, verim, sən yapışdır. Mən özüm hazırladım. Arada məsafələr qoy. Mən özüm eləyə bilirəm, amma indi öyrəndim. Mən səni kömək edirəm ki, işimiz hazırlarsın. Öz rəngləri fikir çalış, elə elə ki, hamısı eyni yerə düşməz. Biraz daha eləyək. Tam ağacın başından qoyma. Yarpağı belə qoyma. Ağaclara diqqət eləmişsənsə, baxın. Hə, əslində ağacların budaqlarını. Budaqlarında yuxarısında da olur. Amma bu ağacımız belə. Yapıştırak görün necə alınacaq. Yaxşı alınacaq. Əməkdən görünəniz həmişə yaxşı alınır deməkdir. Ağacımızın yuxarısında da var. Qırmızı rənglərin hamısını eyni yerə salma nazlı. Fərqli budaqlar ilə. Onda yaxşı görünmür. Yaxşı. Sarı, qırmızı. Al bu sarını yaşlın yanına qoy. Böyle. Hə, verməm. Mən o bursunu eləyəcəm. Hə. Hə. Bunu da bura qoy. Hansı tərəfini yapsınız? Əlin harası yapışqanı doğru, oradan istifadə edin. Bura. Burada. Burada olsun. Axı, orada ağacın budağı yoxdur, Nazlı. Vardı. Bir dəqiqə. Mən bunu eləyəcəm. Əslində, dostlar, kamera ilə Nazlıya kömək eləmək çox çətindir. Mən eləyə bilirəm aslında. Maraqlıdır bu. Aralarda boşluqlar saxla ki, almada çəkməyə yerimiz olsun. Bizim qırmızı flomasterimiz xarabdır deyə biz karandaşla çəkməli olacaq meyvələri. Meyvələri sulu boyadan çəkə bilərik. Sulu boyandan dəftərin o tərəfinə çıxacaqdır. Bu qaxı qalın dəftərdir. Bəlkə bunun altına bir dənə çağız qoyaq edəm. O da olar, baxarıq. Hə, elə eləyək. Çünki mən sulu boyadan iş görməyi çox istəyirəm. Demirəs. Bu aşağı ağacdır. Hə. Bax oraya. Hə. Bura qoyaq. Elə mən onu deyəcəkdim ki, ah. Bax, burada yapışdıra bilərsən, bax. Hə, deyə. O üstündə fikir eysi qalıb, onu götür.
Onu ver mənə. Onu ver mənə. Bir iki dənə yarpağımız qalır. Sarını mən də çox eləməyək. Çox da o qədər də mənası yoxdur. Hə. Sarı artıq için... qalsa ziyan yoxdur. Biz artıq qalan vərəqləri atmırıq dostlar. Onlarda da... başqa... Başqa işlərimizə istifadə edirik. İstifadə edirik. Yəni israf eləmək olmaz. İsraf o qədər eləmək ziyandır. Həm günahdır, həm... İsraf eləyən, gözəl bir məsəl var ki, israf eləyən deyir, iflas eləyər. Həm də, axı bu ağacdır. Biz o qayda qanunla riayət eləyirik. Onu qoymaq. Düşdü, düşdü. Eybi yox, ziyan yoxdur. Düşdü, deyim. Düşdü. Düşdü, qoy düşsün. Neynək, Nazlı? Ziyan yoxdur, götürərik sonra. Bura qoyaq ki, düşməsin. Eybi yox. Deməli, belə... Həm də iş görəndə əlimizin altına əlavə şeylər qoymaq lazımdır. Həm də bıçağızlar var, axı bıçağızlar ağacdır, ona görə bıçağızlar axı Allah yerdir, ona görə acıq gedir. İsraf eləmək pis, çox pis şeydir. Verməyə yapsın. Artıq, artıq yapışdırmağın mənası yoxdur. Gedirik. Artıqlar qaldı. Bir dənə də yapışdıraq, qutarsın, çünki çox yer qalmadı. Hələ yapışdıraq. Buraya yapışdır, bax. Yerə də yapışdıraq. Yox, yox. Yerə tökülmüş də yapışdıraq. Yapraqlar tökülmüş yapışdırmıyor. Axı, orada elə bir şey yoxdur. Buraya yapışdır, bax. Buraya yapışdır, bax. Burada boş yer qalır. Almadan, qalınlar saxlayaq. Yaşılı istifadə edək, bir də qırmızını, hərəsindən bir dənə rəng qalır. Bunları bitirək. O iki dənə bitir. Bir də burada elə bir ki, nəsə boşluq qalıb. Mən istəyirəm ki, bir də icazə verirsən mənə. Boşluğun yanına bir dənə sarı yapışdıraq. Davamlı, eyni rəngdən olduğuna görə. İstədim ki, burada bir dənə sarı olsun. Deyə? Burada sonucu. Yaşıl da buraya yapışdır. Bax, burada da olsun. Baxaq görək necə alınıb. Yapışdırandan sonra dostlar. Yapışdırdıqlarımızın üstünə baxın. Görün nə gözəl oldu. Bir dənə kağız tapaq. Onun altında su baydın. Həqiqətən də çox maraqlı alındı. Nasıl bir dəqiqə tələsimə icazə verir. Tələsimə hələ sulu boyla eləyəcəyimizə əmin deyirəm. Çünki mən fikirləşirəm ki, əgər sulu boyla eləsə xarab olacaq. Çünki daha əvvəl belə yoxlamışdıq, dəftər bərbad günə qalır. Altına kağız qoysaq da alınmır. Çünki axı çıxır bütün kağızlara. Ondan sonra əl işlərində bütün vərəqlər. Bax, bunu yaxşı yapışdırmamışsan, bax. Görürsən? Nəsə, amma eləyərik də. Buranı unutmuşsan. Amma belə, baxın, nə gözəl oldu. Amma mən istəyirəm ki, bunu... İndi keçək almaları çəkməyə. Bunlar da deyək. Dostlar, biz keçirik indi də almaları reynəməyə. Baxın, almaları nazlı çəkib. İndi də onların yerlərini bizim deyirəm plamastırımız olmadığına görə biz sulu boyanın özümüz eləmədik çünki çıxacaq obri vərəqlərə. Nazlı çox təkid elədi, amma mən razı olmadım. Çünki Nazlı almaları da biraz nisbətən tünd elə. Bax, görsən burada boşluqlar qalıb, onda alma yaxşı görünmür. Azərbaycanda almanın ən çox yetişdirdiyi yer hansı yerdir? Hansı rayonumuzdur ki, hansı qalb, ən çox orada alma əkilir, alma yetişdirilir. Qubada ən çox. Quba qısar zonu. Quba qısar, gözəl xaçmaz. Hə, bir də xaçmazda. Burada daha çox alma yetişdirir. Gözəl, dadlı, şirin sulu almaları olur. Deyə bilərsin. Dostlar, adi belə vərəqləri çıxardıb adi istədiyiniz kimi sulu boyadan bunu çəkə bilərsiniz. Amma adi istədiyiniz kimi belə vərəqin altına qoyub sulu boyadan çəkə bilərsiniz. Bizim alma ağacımız
Hazırdır belə. Nazlı tut əlində görsünlər dostlar. Baxın, alma ağacımız hazırdır. Hətta Nazlı da orada görünmür alma ağacından. Meyvələrini də çəkmişik. Biz belə bacardıq dostlar. Siz necə bacaracaqsınız? Onu inşallah görəcəyik. Öpürük sizi. Sağ olun dostlar. Hələlik görüşərik.